Salam, hər vaxtınız xeyir. Bəzən görürsüz ki, abtrendlər sənəd qəbul zamanı qeydən keçikdə vəsaiti ya çox vurur ya da ki, ə, başqa bir səhvdən, ə, şəxs komitdə pul qalır, həmin pulu çıxarda bilmirlər. Ə, və mən bu gün sizə göstərəcəm ki, həmin vəsaiti necə əldə etmək olar. İlk öncə 4 nətan mərkəzinin rəsmi səhifəsi olan dim.gov.az-a daxil oluruq və burada görürsüz 3 xətt var. Bu 3 xəttin üzərindən vuranda Burda bizə şaxs komitəsi, şaxs komitəsi üzərindən vururuq və biz şaxs komitə daxil oluruq. Burda giriş hissəsi var. Giriş səhifəsindən üzərində varanda bizdən istifadəçi adı, yəni fin soruşur. İndi mən sizə göstərim ki, fin e, nə deyir. Namizədlər şəxsi komitə yaradanda zaman fin koddan sifət edirlər və köhnə şəxsət vəsqələrində fin kod bu burdakı 18 rəqəmindən 7-sidir. Yeni nəsil şəxsət vəsqələrinə isə fin kod bax burdakı 7 rəqəmli simvoldu və indi biz müvafiq məlumatları bu xanaya daxil edək və biz fin kodumuzu daxil edirik və daha sonra davam et düyməsini sıxırıq. Və burada parol gəlir. Parol siz şəxsi hesab yaratdığınız zaman təyin etdiyiniz parolu yazaq. Və daha sonra daxil düyməsini sıxırıq. Və biz şəxsi kompetyə daxil olduqda şəxsi məlumatlar ekrana gəlir və burada fikir verirsiniz. Ə, 50 manat ə, bizim balansımızda pul qalıb. İndi mən sizə göstərəcəm ki, pulu necə ə, çıxartmaq olar. Burda da mənim Telegram kanalımda paylaşmışam. Namizəd ilk öncə şəxsən özü şəxs vəsiqəsi ilə bərabər Dövlət İqtisadiyyat Mərkəzinin baş ofisi regional bölməsinə yaxınlaşmalıdır. İndi ünvanları da sizə göstərəm ki, ə, ünvanlar rayonlarda və Bakıda hardadır. Yenə digər saytına daxil olub bu 3 xətt üzərindən vururuq. Və burada əlaqə xanası var. Əlaqə xanası üzərindən vuran da əlaqə məlumatları çıxır. Və buradan vurursunuz. Bu da gördünüz. Bakı və digər regional mərkəzlər. Burada hər biri qeyd olunub. Ora yaxınlaşırsınız. Şəxsiyyət təsdiqən sənət, yəni şəxs vəsiqəsinə bərabər yaxınlaşırsınız. E, orada ərizə yazırsınız ki, balansda pul çıxarılsın. Və siz öz adınız və atanızın adını olan e, kart təqdim edirsiniz. Həmin karta sizin balansınızda olan məbləğ, e, məsələn, 50 manat bizdə 50 manat köçürüləcək, ancaq köçürdükdə e, orada müəyyən bir komissiya qutula bilər. İndi onun məbləği siz şəxs hesabınızda olan vəsaitin məbləğinə görə dəyişə bilər, təbii ki. Və daha sonra siz həmin məbləği öz kartınızdan çıxarda bilərsiniz. Yəni bu şəkildə siz dövlət imtahan mərkəzinə yaxınlaşaraq şəxs hesabınızda olan balansı əldə etmiş olursunuz. Təbii ki, siz çalışmalısınız ki, bilməsiniz hansı imtahana qeydən keçirsiniz, onun məbləğinə görə. Məsələn, blok imtahana qeydiyyat Məhz onlar üçün 40 manatdır, 40 manat vurun. Yəni çox vurduqda balansda pul qalır və onu bu şəkildə sonra çıxartmaq məcburiyyətində qalırsınız. İkinci bir yolu sizə göstərim. Biz şəxsi kvamentə daxil olduqda, va burada hesab xanası var, gördünüz? Bu hesab xanasının üzərindən vururuq. Hesab xanasının üzərindən vuranda fikir versəz, burada mənim şəxsi hesabımda indiyə qədər 3700 manat birzim dövrü olubdu. Və indi soruşa bilərsiniz ki, bu qədər vəsait mənim şəxsi kvamentimdə hardandır? Bu vəsaitləri mən internetlə keçirən zamanı istifadə edirəm ə bəzən görürsüz abtentlər şəxs hesabı da pul vurmağı bilmirlər. Ona görə də onların şəxsi kabinetinə mən öz, ə, belə deyim, hesabından ödəniş edirəm və o şəkildə onları qeydtdan keçirirəm. Və, və indi mən isə göstərəcəm ki, həm də ə, o vəsait necə çıxartmaq olar. Və burada fikir versəz, sol tərəfdə burada digər şəxsin hesabına köçürmə var. Bunun üzərindən vuranda belə bir hiss açılır və görürsüz, vəsait köçürmək istədiyiniz şəxsin kabinetinin nömrəsi lazımdır. Onu göstərim. Məsələn, o burada görürsüz Kabinetin nömrəsi var hansı şəxsin ki e, balansına pul köçürmək istəyirsiniz, həmin şəxsin kabinet nömrəsini yazırsınız. İndi onu göstərim. Və indi biz həmin şəxsin kabinet nömrəsini yazaq. Və daha sonra biz öz şəxsi kombinimizin parolunu yazırıq. Və daha sonra davam et düyməsini sıxırıq. Üçün verdisə bu burada yazır ki, e, həmin bu şəxsin balansına pul vura bilərsiniz. Burada vəsaitin məbləğini yazırsınız. Nə qədər lazımdır? 40 manat, 10 manat. Nə qədər lazımsa məbləğ burda gedirsiniz və fikir verirsiniz. Bizim balansımızda 50 manat var. Biz 50 manatdan yuxarı məbləğ köçürə bilmərik və daha sonra burda siz məbləği yazdıqdan sonra növbət xansını vuraraq həmin şəxsin balansını artırmış olursunuz və bu şəkildə də siz, bir deyim, həmin şəxsdən tutaq ki, 50 manat köçürsüz həmin şəxsin balansına 50 manat vuraraq ondan nağd şəkildə 50 manatı əldə də bilərsiniz. Yəni bu şəkildə də siz, bir deyim, şəxsi komitizdə olan vəsaiti nağd vəsaiti çevirə bilərsiniz. Qeyd edən professorlara edə bilməyən şəxslər, e, burada şəxsi mobil nömrəm qeyd etmişəm. Həmin məbudd nömrə ilə əlaqə saxlayaraq şəxsi kommentlərində olan vəsaiti mənim köməyim vasitəsilə çıxarda bilərlər. Sizin də hər hansı kömək ehtiyacınız olsa, mənimlə əlaqə saxlaya bilərsiniz.